Əgər alqoritmlərlə bağlı videolara baxmısınızsa, demək ki, bu misalı görmüsünüz. Əgər baxmamısınızsa, yuxarıda çıxan linkə vuraraq baxa bilərsiniz. Öncəki videoda bu prosesinizə gedib izah olunub. Deməli, burada nə edirdik? Biz burada n ədədinin bölənlərini tapıb çıxardırdıq. İndi isə bölənlərinin sayını necə tapa bilərik? 10 elementə çalışaq. Burada proses necə gedir? İlk olaraq n ədəd daxil olunur və i bərabər 1 qoyulub. Yəni n-in iç böləni 1-dir. Həmin 1-dən başlayaraq daxil etdiyimiz ədədə qədər. Nə qədər ki bu şərt ödənilirdi. Tur hissəsində şərt verirdi ki, əgər həmin bu n-i daxil etdiyimiz ədədi i-yə böləndə ilk öncə 1-ə bölürük. Əgər qalıqda 0 alınırsa, o zaman onu ekrana çıxarsan. Sonra i-nin üzərinə 1 gəlir. Yəni növbəti i-imiz 2 olur. 2 bu hissədədirsə n-i 2-yə bölünür. Əgər qalıqda 0 alınırsa, o zaman ə, növbəti yünü çıxarsın. Bu şəkildə proses gedirdi və n ədədinin rəqəmlərini tapıb çıxartırdı. Amma bizə burada n ədədinin bölənlərinin sayını tapıb çıxartması lazımdır. Biz burada düşünməliyik ki, hər dəfə n-i i-yə böləndə qalıqda 0 alınırsa, demək ki, onun sayı 1 vahid artacaq. Yəni bu prosesdən sonra bu şərt ödənilirsə, say 1 vahid artacaq və təbii ki, sayın da ilkin qiymətini daxil eləməliyik bu hissədə. E, say ilk olaraq heç bir şey etmədiyimiz anda qiyməti 0-dır. Hər dəfə ki bu şərt ödəniləcək, 1 vahid artacaq və burada da artıq sayı 1 vahid artırmaqla yazmaq olar = say + 1 və ən nahiyə say çıxışa verəcək, nəticə hesablanmış olacaq. Gəlin bunu proqramda düzəliş edərək göstərək. Deməli, ilk olaraq burada gəlirik, sayn dedik və say qiymətini veririk, say 0-dır. Və hər dəfə bu şərt ödəndikdən sonra say 1 vahid artacaq. Say bərabərdir say üstə gələ 1. Və bu proses getdikdən sonra ən nahiyət say qiymətini ekrana versin. Gəldik burada output verdik və say. Bizə bölənlərin özü lazım olmadığı üçün bunu artıq burada silə bilərik və sadəcə bu şəkildə saxladıq və çalışdırırıq. Biz 8 ədədi daxil etdiyimiz anda bölənlərin sayı 7 göstərdi. Yəni 1 2 4 8. Eyni zamanda 100 ədəd daxil edəyərsə bölənlərin sayını 9 göstərmiş oldu. Demək ki, proqram düzgün işlədi.